Привет! Я Fidan Türksoy. Çoxdan izləyirsinizsə, artıq məni tanıyırsınız. Yəni çox güman ki, digər səhifəmdən məni tanıyırsınız. Bu yeni səhifədir. Yəni burada olan mövzular, yəni rus dili sıfırdan sizinlə bölüşürəm. Gündəlik həyatınızda lazım olan sözlər. Deməli, uşaqlar, tapşırıq vermədən öncə bir elan deyim. Aşağıda olan məlumatı mütləq şəkildə sona kimi oxuyun diqqətlə və bu dərslərə yazılın. 11 illik müəllimlik təcrübəsi olan bir müəllimə kimi %100 sizə qarantiya verirəm ki, yazılsanız nəticəndə super olacaq və yaxşı ki yazılmışam deyənlərdən olacaqsınız. Kaş ki vaxtında yazılardım deyənlərdən yox. Ümumiyyətlə hər zaman çalışın, kaş ki deyənlərdən yox, yaxşı ki deyənlərdən olasınız. Onda hər zaman uğur sizinlə olacaq. Deməli, əzizlərim, şərh bölməsində zəhmət olmasa yazın görək. Bu boşluğa hansı sualları siz istifadə edərdiniz? Əminəm ki, bir çoxlarınızda alınacaq. Mütləq şəkildə bu səhifəyə də abunə olun, videoya like qoyun ki, əməyimin yəni qarşılığını verin. Mənə də həqiqətən də xoş olar, motivasiya olar ki, daha çox sizin üçün videolar yazım. Спасибо.